That ass bat like a boom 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 boom. Salam ay xanım. Nədir var? Görürəm biraz əsəbisiz. Bəlkə deyirəm gedək biraz mazaxlaşaq. Qardaşım, bu zaman maşınıdır. Bir dənə bunu bas zamanı geri qaytar. Telefon deyə bu məzənərsən. Sənə bas. Salam ay xanım. Hanım deyirəm bəlkə baş başa çay xort dadaq. Deyirəm bəlkə bir dənə də yoxlayasan. Nə durub baxırsan? Görürsən gül kimi qız keçir. Bir tanış olmaq istədə. Ay xanım, mənim sizinlə nə işim var? Mən sakitcə durmuşam. Eşşək. Deyirəm bəlkə bir dənə də axırıncı dəfə. Hə də bəs siz də sən.